Kimlere doğru gelir bu hengame Can müəllim? Prosesi necə değerlendirirsiniz? Qazaxıstan hadiselerine doğru. Əgər dünya bazarında taxılın qiyməti artıbsa, Gürcüstanda, İranda və digər ölkələrdə niyə çörəyin qiyməti artmayıb? Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın sədri Profesör Cəmil Həsənli deyib. Profesör çörəyin qiyməti artmayan Gürcüstanın hər zaman istehlak üçün taxılı Azərbaycandan aldığını bildirib. Bugün təkcə çörəyin yox, hər şeyin qiyməti artmaqdadır deyə Cəmil Həsənli əlavə edib. Çörək belədir ki, bu çörək hamının istifadə edəcək. Yəni kütləvi qida məhsuludur da. Ola bilsin ki, məsələn, yağ olmasa keçinmək olar, süd olmasa keçinmək olar, nə bilim, ayrı soğan olmasa keçinmək olar. Amma çörək olmasa keçinmək olmur axı. Azərbaycan əhalisinin qida rasionuna biz diqqət yetirsək, o qida rasionunda birinci yeri çörək tutur. Un tutur, un məhsulları tutur. O şeyleri ki, o insanlar onu yiyəndə biraz tutumu olmalıdır. Onu biraz saxlamalıdır. Və bu günləri sən bunun qiymətini artıranda və istinad edəndə ki, dünyada taxılın qiyməti artıb, əgər dünyada taxılın qiyməti artıbsa, İranda niyə o çörəyin qiyməti artmır? Deyək ki, Türkiyədə niyə artmır? Gürcüstanda niyə artmır? Bəyəm, Gürcüstan həmin ölkədir ki, tarixən taxılı həmişə gəlib Azərbaycandan alıbdır. Və yeri gəlmişkən hazırda da o Azərbaycan məmurlarının persona non grata elan elədiyi taxılı gəlib gürcülər alırlar. Onlar ki, deyirlər, idxala görə ki, bu yararsızdır. O taxılı gəlirlər, gürcülər alırlar və gözəl çörək də bişirirlər, lap xaçapuri də bişirirlər. Həmin o taxıldan. Və bu günləri nədir? Bu günləri o dünya bazarı zadı boş söhbətdir. Ölkədə qiymətlərin artma tendensiyası gedir. Rüsumlar artıb. Cərimələr artıb, qazın qiyməti artıb, suyun qiyməti artıb, yanacağın qiyməti artıb, hər şeyin qiyməti artıb. Məsələn, nə bilim, bir 100 adda rüsumun qiyməti artıb ki, rüsuma aid olan elə bir sahə yoxdur ki, orada qiymət artımı olmasın. Yəni, axı ölkədə yalnız çörəyin qiymətinin artmasından söhbət getmir. Hər şeyin qiymətinin artmasından gedir. Və nəticə etibarilə çörək də daxil olub bu hər şeyin içərisinə. Əlbəttə, mən deməzdim ki, Əliyevlərin korrupsiyasında taxılın üstün rolu var. Taxıl onların korrupsiyasının pərsəngi səviyyəsindədir. Onların korrupsiyasının mənbələri daha böyükdür. Məsələn, neft, məsələn, vergi, məsələn, kömrük, məsələn, dövlət satın almalarında qiymətlərin şişirdilməsi, korrupsiyanın şəbəkələşdirilməsi, monopoliyanın bərqərar edilməsi və s. Sadəcə olaraq, Əliyevlər bu millətə nökər kimi baxır. Nökər tələb etməməlidir. Nökər ona verilənlə hesablaşmalıdır. Kifayət etməlidir. Və nəticə itibarilə, məsələn, vaxtı ilə Roma quldarlıq dövlətində qullara o dərəcədə qida verirdilər ki, o həm iş qabiliyyətini saxlasın, həm də nəsil artırma qabiliyyətini saxlaya bilsin. Bu günləri Azərbaycan xalqına sən iş vermirsən, çörəyin qiymətini bahalaşdırırsan, pensiya vermirsən, pandemiya şəraitində normal deyəndə heç qeyri-normal da paket vermirsən, 2 dəfə ya 3 dəfə 190 manat verdilər, onu da dayandırdılar. Yəni, bu milləti saxlayan yeganə qida məhsulu çörək idi. İndi onu da bahalaşdırırsan.
ve sigareti bahalaştır, yaxşı, yarı çekir, yarı çekmir. Bunu anlamaq olar. Ama axı çörəyə münasibet belə deyil. Ve çörək monopoliyasının üzerinde Əliyevlər dayanır. O çörəyi bahalaştırmaq, tahılı bahalaştırmaq kimlənsə bağlı deyil. Yani bu iş adamı ilə bağlı deyil. O iş adamları, çörək istehsalı ilə məşğul olan iş adamları bəyanat veriblər ki, dünya bazarında qiymətlər bahalaşıb, nə bilim, nə olub, nə olub. Yenə deyirəm, əvvəla siz niyə çörəyi taxılı satın alırsınız? Bu Azərbaycan torpaqların bütün məmurlar min hektar götürüb öz aralarında bölüşüblər. Əkmirlər, biçmirlər. İkincisi, ölkənin 20% əraziləri işğaldan azad olunub. Hamısı da əkinçilik üçün yararlı ərazilərdir. Məsələn, Ağdam kimi böyük bir taxılçılıq rayonu, Füzuli kimi böyük bir taxılçılıq rayonu, Cəbrayıl kimi böyük bir taxılçılıq rayonu işğaldan azad olunubdur. Taxıl əkiləcək ərazilərin işğaldan azad olunduğu bir devirdə niyə Azərbaycan idxal taxılı üzərində oturmalı?